İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi Azexport portalının sahibkarlar üçün təqdimatı ilə bağlı Respublika turuna yekun vurulub. Portalın sonuncu görüşü Ağdamın Quzanlı qəsəbəsində keçirilib. Heydər Əliyev mərkəzində təşkil olunan görüşə Ağdam Füzuli tərtərdən olmaqla 100-ədək sahibkar qatılıb. Bildirilib ki, sahibkarlar Azexport portalının imkanlarından yararlanaraq öz fəaliyyət sahələrini genişləndirə, ölkə əlavə investisiya cəlb edə, həmçinin cəbhə bölgəsində dağıdılmış infrastrukturun bərpasını sürətləndirə bilərlər. Məlumat verilib ki, 4 ay ərzində Bakıda və Respublikanın rayonlarında ümumilikdə 20-dən artıq görüş keçirilsə də, cəbhə bölgəsində Ağdam, Füzuli və Tərtərdən olan sahibkarlarla görüşün xüsusi əhəmiyyəti var. Görüşdə əsas məqsəd Azexport portalından istifadə qaydalarını sahibkarlarımıza açıqlamaqdır. Eyni zamanda cəbhə bölgəsinin ixraca yararlı məhsullarının Azexport üzərindən dünya bazarlarına çatdırılmasını təmin etməkdir.